Qarabağ məsələsi Ermənistan-Azərbaycan arasında sərhədlərin delimitasiyası və təhlükəsizliyi üzrə milli komissiyalarının fəaliyyətinə aid deyil. Bu barədə Ermənistanın başnaziri Nikol Paşinyan Əl Cəzirə telekanalına müsahibəsində bildirib. Paşinyan qeyd edib ki, İrəvan və Bakının müxtəlif rabitə formaları var və bu formalardan biri delimitasiya məsələsinə aiddir. Başnazirin sözlərinə görə Ermənistan-Azərbaycan dialoqunun ikinci istiqaməti İrəvanla Bakı arasında münasibətlərin normallaşdırılması formatıdır. Regional nəqliyyat və iqtisadi kommunikasiyaların blokdan çıxarılması üçün üçüncü istiqamət də var. Amma təbii ki, regionda sülhün bərqərar olması üçün ən vacib məsələ Qarabağ məsələsidir, deyə Paşinyan əlavə edib. Jurnalistin Rusiya bu prosesdə Azərbaycana daha çox dəstək verir ifadəsinə Ermənistan Nazirlər Kabinetinin rəhbəri vurğulayıb ki, Rusiya Ermənistanın strateji tərəfdaşıdır və müttəfiqidir. Lakin onun Azərbaycanla da çox yaxın münasibətləri var. Paşinyan qeyd edib ki, bu halda Rusiyanın Qarabağda hərbi əməliyyatların dayandırılması ilə bağlı 10 noyabr 2020-ci il tarixli üçtərəfli bəyanatının həyata keçirilməsində qarant kimi rolu görünür.